günlərə, aylara, illərə hərə bir cür dəyər verir. Hər kəs öz arşınına, öz düşüncəsinə görə ömrünün geridə qalan çağlarını xatırlayır. Xatırladıqca, müxtəlif hadisələr gözünün önündən kinolenti kimi gəlib keçir. Keçdikcə isə, kim isə geçsin o il bir də geri dönməsin deyərkən, digərinin beynindən keçən günlərimi qaytaraydılar, xülyası keçir. Təqvimə görə 2014-cü il at ili idi. At muraddır deyiblər. O ildə muradına çatanlar da oldu, muradını qaçıranlar da. Arzusu ürəyində qalanlar pərişanlıq yaşadı. Muradına yetənlər isə muraddan kəm aldılar. Rəmzi Qarabağ atı olan və Qarabağ azlarına tutulan Pəpə deyəndən məmə yeyənə qədər hər kəs nə illah eləsə də keçən ili uğursuz adlandıra bilməz. 22 ildən sonra ikinci dəfə əldə edilən birincilik bu xəstələr üçün əsl məlhəm idi. Ciddiliyə gəldikdə isə illərlə gözlənilən bu əlamətlər hadisənin at və yaxud da it ilində baş verməsinin kluba bağlılığı olan insanlar üçün heç bir təfavutu yox idi və ola da bilməzdi. İlin nə fərqi var ki? Təki Qarabağ zirvədə olsun. Ümumiyyətlə, təki Qarabağ olsun. Bayraqların dalğalansın havada, hamı qürurla söyləsin. Qarabağ! Ey Qarabağ atları, şaha qalxın meydanda, vur qapıya qolları. Qarabağ! Beləliklə, 2014-cü il Qarabağ klubu futbol üzrə Azərbaycan çempionatının qalibi adını qazanır. Qazandığı çempionluq, çempionumuza Çempionlar Liqasında ölkəmizi təmsil etmək hüququ verir. Bu hüquqdan bacardıqca maksimum yararlanmaq, qarşıya qoyulan başlıca məqsəd bu idi. Ağdamların rəqibləri sıradan çıxararaq ilərləyişi yalnız bir klubun uğuru deyildi. Hətta bu qalibiyyət ölkə futbolunun aparıcı klublarından birinin qələbəsi kimi də qəbul olunmurdu. Bu artıq Qarabağın zəfəri idi. Qarabağ isə bugün Azərbaycan və azərbaycanlı üçün bütün mənalarda elə Azərbaycanın özü deməkdir. Beləliklə, Qarabağ atları dərələrdən yer kimi, təpələrdən sir kimi keçib, gəlib Avropanın sayılıb seçilən komandalarından biri, Avstriyanın Salzburg klubu ilə üz-üzə dayandı. Bəllidir ki, Avropa miqyaslı turnirlərdə mərhələ adladıqca qismən zəif sayılan klublar daha güclülərlə əvəz olunur. Salzburgun güclü rəqib olması şübhəsizdir. Lakin Qarabağ bu klubun qapısına elə ilk dəqiqədə yol tapa bildi və başdan başa validolluq olan ilk maçı qələbə ilə başa vurdu. İki oyunun nəticəsinə görə isə Çempionlar Liqasında oynamaq uğrunda mübarizədən kənarda qaldı. Çempionlar Liqasının qrup mərhələsində düşmək şansı var idimi? Çatmayan nə idi? Baxmayaraq ki, Bakıda 2-1 hesabı ilə qalib gəldik, amma səfərdə məğlub olduq. Buna baxmayaraq, ilk oyunda biraz bizim kimi komandaya bizim əsas heyətdən 1-2 futbolçunun olmaması bizim oyunumuza çox böyük təsir edir. Evdəki ilk oyunda 2 qırmızı vərəqə aldıq və hər ikisi çox vacib oyunçuydu bizim üçün. O cümlədən Teli və o cümlədən Reynaldo. Və belə də istər-istəməz səfərdəki oyunumuza təsir etdi. Və bu məğlubiyyət mənə elə gəlir ki, bizim Twente üzərində qalib gəlməyimizə böyük köməyi oldu. Fələyin çarxını əksinə döndərmək pis fikir deyil, amma indiyədək bunun faydasını bir kimsə görməyib. Ağıllı və tədbirli insanlar hər hansı uğursuzluqdan vaxtında nəticə çıxarıb, gələcək fəaliyyətlərində bu kimi halları minimuma endirənlərdir. Bu da bir həqiqətdir ki, UEFA Liqasının qrup mərhələsində yarışmaq hüququna nail olmağın özü də şübhəsiz ki, Azərbaycan klubları üçün böyük nailiyyət sayılmalıdır. Amma qarşıda hələ Twente var idi. Niderlandın say seçmə klublarından biri Twente. Əgər Red Bull ilə oyunda məğlubiyyət bizi Avropa Liqasına aparırdısa, artıq belə asanlıqla üzləşməyəcəyik. Üçüncü dəfə belə şans olmayacaq. Səfər öncəsi gərginlik böyükdür, amma düşünmürəm ki, gərginlik bizə mane olsun. Çünki bu Qarabağ üçün ilk play-off mərhələsi deyil. Tapşırığın ötəsindən gəlməkdən ötürü kifayət qədər təcrübəmiz var. Twente ilə həll edici oyun ərəfəsində belə bir müsahibənizə rast gəlmişəm. Tərifdən uzaqam, amma sözlərinizdə qibtə ediləcək dərəcədə özünə inam hiss olunur. Hollandlar üzərində ümumi qələbədə əsas amil nə idi? 2-2 etdik bu oyunda, amma qalib biz olduq. Çünki biz səfərdə qol vurduq. Belə futbolçularımızla oturduq, həmin oyunu çox analiz etdik və
ister istemez biz daha güçlü komandalara karşı oynadığımız oyunları yadımıza saldık. Hansı ki bu oyunlarda biz galip gelebilirdik diye bunlara fikrimizi bildirdik ve futbolculara da inam yarandı. Benim için bir məşqçi olarak vacib idi ki minimum gol bırakmayalım bu oyunda, ilk oyunda. Çünkü bilirdim biraz problemlerimiz var ama seferdeki oyunda bilirdim ki yani komandamız daha yaxşı hazırlıklı olacak. Ve böyle de haradasa düşündüğümüz planlar düz alındı ve ilk defa olarak Qarabağ komandası Avroliqanın grup mərhələsinə düşdü. Thomas Koç'la söhbətinizdə demişdiniz ki, maç öncəsi oyunçulardan hansısa taxtaya bu oyunda qalib gələcəyi sözləri yazmışdı. Ümumiyyətlə, qələbəyə böyük inam var idi. Orada bir tane tahta vardı. İşte her zaman zaten soyunma odasına girdiğimizde tahta var. Hani hoca bizim bize taktiği işte gösteren bir tahta. O tahtada Diaz ilk önce yazmıştı. Hani bu takıma inanıyorum. Sonuna kadar inanıyorum. Bunu başaracağız diye. Onu yazmıştı. Sonra işte maçtan sonra onu görünce gerçekten hani bazen yazılanlar maçtan sonra oluyor. Ama bunu maçtan önce yazdığında çok gerçekten çok hani başka bir duygu. Hani sanki ne bileyim o inancı gerçekten gösterdik biz hani. Onun yazdığını gerçekten biz hissettik maçtan önce ve gösterdik maçta. Beləliklə, Qarabağ Twenty səddini keçib UEFA Ligasının qrup mərhələsi oyunları çərçivəsində qrup mərhələsinin püşkətmə mərasimini gözləyir. Rəqiblər bəllidir. Bu andan etibarən Avropanın nəhənglərindən sayılan İtaliyanın Inter, Fransanın ən nüfuzlu klubu Saint-Étienne və nəhayət bir vaxtlar azərkeşlərin Dnepr adı ilə tanındığı Ukrayna futbolunun flaqmanlarından biri Dnipro ilə görüşlərin başlayacağı günlərin geriyə sayım anlarına start verilir. İlk qarşılaşma fransızlarla Tofiq Bəhramov adına stadionda 18 sentyabrda baş tutdu. Tam dolu stadionda böyük azarkeş dəstəyi altında maça çıxmaq istənilən idmançı illa da futbolçu üçün ən əsas amillərdən biridir. Azarkeşlərin də öz doğma komandası üçün əlindən və dilindən gələni etməsi sevimli klubun göstərdiyi nəticələrdən asılıdır. Bu mənada nə Qarabağ heyəti, nə də Qarabağ azarkeşləri bir-birinə borclu qalmadılar. Hamı üçün sürpriz olsa da, Azərbaycan bayrağını dövlət bayraq meydanından birbaşa stadiona gətirmək ideyasını dərhal bəyənib dəstəkləyən də elə Qurban Qurbanovun özü oldu. Klub rəhbərliyi isə bütün texniki məsələlərin dərhal və anında həll olunmasında öz köməkliyini əsirgəmədi. Açığı, mən bu ideyayı oyundan 3 gün əvvəl sizdən işidəndə reallaşacağına bir o qədər da inanmırdım. Amma o sahneyi görəndə, gördüğünüz işin 35 bin nefere bir milli ruh kazandırdığını hissedim ki bu doğrudan da çok büyük işiydi. O bayrağın oraya gelmesi, orada oyuncuların hem sahadaki oyuncuların hem dokunanların hem izleyenlerin bana öyle gelir ki o cümleden benim tüylerimiz diken diken oldu. Böyle sözden demek olmuyor. İsterdim ki yine karşıdaki oyunlarda belə bir hallar təkrarlansın. Hətta imkan olsa yəni oyunlardakı tribunalarda olacaq. Hətta hər oyunda da belə bir an olsa fikirləşirəm ki, həm komanda üçün çox yaxşı ruh verici bir amildir. Həm də ki azarkeşlər üçün, həm də görsən ki meydana daha çox gənc uşaqlar gəlir, cavan uşaqlar gəlir. Bayrağımızı görəcəklər, məhəbbətləri artacaq. Yəni bunlar çox vacib amildir. Bayrağın gəldiyi anda bir bəlkə də yarım saat demək olar ki azarkeşlər durmadılar. Durmadılar, yəni Azərbaycan deyə daha çox qışqırdılar, nəinki Qarabağ. Və belə, yəni, həqiqətən böyük bir sürpriz oldu. Bu futbolçulara daha da inam yaratdı, daha da belə deyək, məsuliyyət yaratdı oyunun gedişatında və o cümlədən məndə. Məncə bu azarkeşlərin hər oyuna daha da çox gəlməsinə bir təkan oldu. We'll be right back.
asılı olmayaraq təbii ki istənilən məşqçi öz komandasını yalnız qələbəyə kökləyir. Sintetin üzərində Bakıda qələbə qazana bilməməyimizin səbəbi nə idi? Nə çatmadı? Ümumiyyətlə həmin maçda qələbə əldə etmək mümkün idi mi? Həmin oyunda mən bir məşqçi olaraq bəlkə də mənim ən yaxşı oyunlarımı desəm, yəni komandanın ən yaxşı oyunlarını desəm, yəni bu oyun mənim üçün ən düzgün orqanizasiya olunan bir oyun idi. Çünki baxmayaraq ki bu dərəcədə davleniya yaratdıq rəqib qapısında, amma həqiqətən yəni müdafiəni rəqib meydanı düzgün qura bildik. Oyunun 40-cı dəqiqəsində bizim Çumbinyon nəzərdələnib çıxması istərsən də biraz oyunda təsir etdi və düzgün alındı dəyişikliyimizdə. Yəni Çumbinyonun əvəzinə biz Vüqar Nadirovu buraxdıq və iki hücumçu ilə başladıq. Və belə sadəcə qol çatışmadı. Bəlkə biraz bəxtsizlik, amma ümumi oyundan həqiqətən çox razı qaldım və hətta bəzi qalib gələn oyunlardan daha çox bu oyunda, məsələn, futbolçular verilən tapşırığı düzgün yerinə yetirə bilirlər. İlk qarşılaşmada güclü rəqiblə heç-heçə oynamaq əslində Qarabağ üçün heç də pis nəticə sayılmamalı idi. Nə qədər qəribə görünsə də, maçdan sonra bizdən fərqli olaraq fransız şəhərçiləri əldə edilən bir xalı əsl qazanc kimi dəyərləndirirlər. Então, amigo, sobre o jogo do Saint-Étienne. Saint-Étienne oyunu olduqca çətin oldu. Əlimizdən gələnin ən yaxşısını etdik. Bir çox qol şansımız oldu, lakin təəssüf ki, qol vura bilmədik. Azarkeşlərimiz bizi çox yaxşı dəstək elədilər. Lakin təəssüf ki, oyundan qalib ayrıla bilmədik. O cümlədən də çox vacib maçlar ərəfəsində zədə almağınız, istər sizin, istər azarkeşlərin, ən əsası isə komandanın ümidlərini müəyyən mənada qırdı. Həmin anda komandaya fayda vermək imkandan məhrum olmağın, maççı tribunadan izləməyin səndə hansı hisslərə yaradır? Olduqca üzgün oluram. Çünki komanda yoldaşlarıma kömək edə bilmirəm. Əsas da Inter qarşılaşmasında oynaya bilmədiyim üçün təəssüflənirəm. Əslində oyunçular üçün sürpriz olan bu yola salma mərasimini biz sizinlə öncədən razılaşdırmışdıq. Flash mob təklifi, yəni o da bayraq kimi yenə sizin ideyanız idi ki, hansı ki Azərbaycanda o vaxta kimi edilməmişdi. Sizin təklifinizlə həyata keçirdiyimiz ən böyük şey milli ruhu zaten var olan milli ruhu biraz daha canlandırdık, onu kaynattık futbolcuların içinde ki bana öyle geliyor ki bu tez tez bu böyle işleri görmek, tez tez Azerbaycanlı olduğumuzu, Azerbaycanlı olmanın ne demek olduğunu, o birlik ve beraberliğimizi hem birbirimize hem de dünyaya yada salmalıyız. Yüklərinizi bagaja verdiyiniz məqamda bir nəfər polis sizə yaxınlaşıb selfi eləmək istəyir. Sevgilim seyrə çıxaq, burada gəlik baharı. Sevgilim seyrə çıxaq, burada gəlik baharı. Dil açır qəlbimizin ən şirin arzuları. Dil açır qəlbimizin ən şirin arzuları. Bəlkə mən bu oyunu 3-0, 5-0 da məğlub olsaydıq, mənə də bir o qədər təsir etməzdi. Sadəcə biz elə səhvlər etdik ki, hansı ki onlar edilməyən səhvlər idi. Bəlkə kənardan sizlər, azarkeşlər bunu hiss etmədi. Çünki həmin oyunda, ilk oyunda Inter fərqli sistemdə oynayırdı. Yəni ona görə həmin sistemə qarşı biz hazırlaşmışdıq. Yəni futbolçularımıza yəni, nə cür biz onların qarşısını almaq üçün tapşırıqlar verilmişdi. Hətta oyun günü səhər bizim məşqimiz də olmuşdu ki, yəni biz bunun qarşısını almalıyıq, əgər biz bu komandaya məlum olmaq istəmiriksə. Hansı qarşısı alınmalı olan səhvdən sonra biz qol buraxdıq qapımızda. Əlbəttə qol biraz vurduğu an, yəni həqiqətən ustalıqla vurdu. Bu, ona mən heç nə demərəm, nə müdafiəçilərimizə, nə qapçımıza. Amma yəni epizoda kimi, yəni hansı ki qapımıza vurulan epizoda kimi
Yani biz səhv etdik orada. Ve bunun da nəticəsində qapımızda gol gördük. Yine deyirəm ki, yani benim için 5-0 məğlub olaq, ama yani o verilen tapşırığı futbolcu yani layiqincə yerinə yetirməlidir. Ola bilər mən səhv deyim, ola bilər mən məşqçi olaraq hansısa bir epizodda belə deyək, yani bəlkə oyunu düzgün analiz etməmişəm, ama futbolcu çalışır ki, yani məşqin dediğini yerinə yetirməyə. Yani belə olduğu halda, yani bugün bunu edib biz 5-0 məğlub oluruqsa, deməli sabah yenə o məşqin tapşırığını yerinə yetirəcəksə, mütləq qələbə gələcək. Qarabağ Futbol Klubunun 2014-cü ildəki uğurlarının danılmaz və şəriksiz səbəbkarlarından biri də təbii ki, onun daimi azarkeşləridir. Onlar özlərini, öz qruplarını necə adlandırmaqdan asılı olmayaraq Qarabağ xəstələridirlər. Əksəriyyəti Ağdamı yalnız foto və video xronikadan xatırlayan bu gənclərin klub adına etdikləri hər kəsə bəllidir. Xoşbəxtlikdən klubun elə adı var ki, onlar bu ad üçün canımızdan da keçərik deyirlərsə, inanın ki, bu söz xatirinə deyilmir. Bugün stadionda Qarabağ Azərkeş qrupu sabah cəbhədə batalyon deməkdir cavabı Ukrayna mətbuat nümayəndəsinə verilən ibrətamiz və fəlsəfi bir mesaj idi. İstər istəməz futbolçu, belə deyək, yaxşı mənada bəlkə də bir 50% oynadığı oyunu Azərkeşə görə oynayır. Azərkeşsiz futbol həqiqətən çox maraqsız olur və komanda nə qədər gözəl oynayırsa, Azərkeş həmin oyunu daha da gözəlləşdirir. Qarabağ Azərkeşi olmaq nə deməkdir? Nədir Qarabağ Azərkeşini digər klubların Azərkeşlərindən fərqləndirən? Bugün Qarabağ Azərkeşini mən yetim uşaq kimi təsəvvür edirəm. Çünki atası anası olmayan bir uşaq digər uşaqlardan nə ilə fərqlənirsə, yeri yurdu stadionu olmayan bir klubun Azərkeşi də o uşağa bənzəyir. Bu ölkənin yaralı yeri Qarabağ olduğu kimi, Qarabağ Azərkeşlərinin yaralı yeri Qarabağın 21 ildə, artıq 22-ci ilə keçir səfərdə oynamağıdır. Bizim stadionumuz yoxdur, bizim evimiz yoxdur. Biz hər oyun deflasman kimi çıxırıq, amma buna baxmayaraq Qarabağ Azərkeşi bugün hər oynadığı stadionu öz evi kimi qəbul eləməyə artıq öyrənib. Bizim üçün deflasman anlayışı yoxdur. Qarabağ Azərkeşi üçün səfər anlayışı yoxdur. Çünki bizim səfərimiz 22 il bundan əvvəl başlayıb və hələ də davam edir təəssüf ki. Azərkeş doğma komandadan qələbə gözlədiyi kimi, klub da öz növbəsində Azərkeşdən 90 dəqiqə ərzində fasiləsiz dəstək istəyindədir. Bəli, Qarabağın Avropa Liqasında çıxışları zamanı tamaşaçı dəstəyi öz yüksək həddinə çatmışdı. Bu danılmaz həqiqətdir. Ələxüsus da ölkədə yeganə peşəkar və çoxsaylı fan klub kimi tanınan imarət üzvlərinin zəhməti sayəsində. Mən hesab edirəm ki, əgər bax, bu gördüyünüz meydanda bugün tribunalar dolu olsa, bu oyundakı ruh daha fərqli olar. Mən bunu belə hesab edirəm. Yəni o bir söz var deyir, tribunalar inildəsə azarkeşlərin səsindən, o oyunçuya da meydanda da oyunun keyfiyyətinə də başqa bir təsir edəcək. Kiyevə uçuşa qədər dəfələrlə rəqibin oyununu analiz etsə də, elə uçuş zamanı da qurban öz işindən qalmırdı ki, bu da sonunda faydasız ötüşmədi. Futbolçular öz işində kimi mürgüləyir, kimisi pasiv istirahətdə, kimisi də illüminatordan sonsuz səmanı göy üzünü seyredir. Yalnız bir nəfər işlə məşğuldur. Qurban Qurbanov bütün uçuş boyu rəqibin oyununu təkrar-təkrar analiz edir, öz köməkçilərindən müxtəlif göstərişlər verir, kim bilir, bəlkə də gələcək qalibiyyətin təməlini elə bu anlarda qoyurdu. Kiyevdə klubun sadiq azarkeşləri elə hava limanındaca sevimli komandasını qarşılayıb, ta mehmanxanaya qədər müşahidə etdilər. Aydın idi ki, bu qarşılaşmada azarkeş dəstəyi az olmayacaq və maç günü Dnipro-Qarabağ oyununda bizim azarkeşlərin açıq-aşkar üstünlük təşkil etməsi göz önündə idi. Düzdür, bu üstünlüyün əsas səbəbi Kiyev stadionunun Dnipro üçün doğma olmamağında idi. Onlar da elə Qarabağ kimi öz doğma şəhərində oynamaq hüququndan məhrum idilər. Qayıdaq görüşə, müstəqillik illərində Azərbaycan futbol klubunun tarixində ilk dəfə UEFA Liqasının qrup mərhələsində səfər maçında ilk qələbə və çoxdan gözlənilən 3 xal. Arzu olunan nəticə öz yerində, amma başlıca mövzu çoxlarının, azərbaycanlıların da futbol oynamağı bacardığını dilə gətirməsi idi.
artık Qarabağ hakkında təkcə Kiyevdə deyil, eyni zamanda Saint-Étienne-də və Milanda ehtiyatla, bəzən isə təşvişlə danışmağa başlamışdılar. Cəmi bir ay əvvəl yuxumuzda belə görə bilməyəcəyimiz istək artıq gerçəyə çevrilmişdi. Əlbəttə ki, bu gerçəkliyi bizə bəxş edənlər bir tərəfdən meydanda əsl fədakarlıq nümunəsi göstərən futbolçular idisə, digər tərəfdən də futbol meydançasının yan xəttindən cəmi 2-3 metrlik məsafədə özünə yer tapa bilməyən, ömrünü gününü bu anlara qurban verən Qurban Qurbanov faktoru idi. Ukraynada Dnipro üzərindəki qələbə gözlənilməz olduğu kimi, bu kluba Bakıda yenilmək də bir o qədər də gözlənilən deyildi. Yəni, hər bir rəqibə qarşı səfərdə qalib gəlmək o demək deyil ki, biz o rəqibdən daha üstünük. Dnipro-dakı oyundan sonra fikirlərimi bildirmişdim ki, futbolçuları bu oyuna hardasa psixoloji tərəfdən hazırlamaq məni narahat edir ki, ola bilər mənim üçün, həm də futbolçular üçün bu çətinlik yaratsın. Qurbanov çox nadir hallarda hər hansı bir futbolçunu matçın qəhrəmanı kimi qeyd edərək önə çəkir. Bu, əlbəttə, məşqçinin şəxsi prinsiplərindən doğan bir xüsusiyyətidir. Söz yox ki, məğlubiyyətdə hər kəsin payı olduğu qədər qələbəni də bütün komanda əldə edir. Buna baxmayaraq, istər Tventədə, istərsə də Kiyevdə Dnipronun qapısına vurduğu qələbə topuna görə müharrimi fərqləndirməyə dəyər. Aslında biz profesyoneliz sonuçta. Biz tabii ki de para için oynuyoruz. Hani herkes para için çalışıyor ama onu gelenden daha sonra başka düşünceler oluşuyor kafanda. Başka hisler oluyor kafanda. Hani tekçe para değil kesinlikle. Hani futbol oynamak, bir de Qarabağ'da olmak. Buraya gelende hiç kazancımı düşünmüyordum. Hani ilk önce kendimi göstermem lazım ki bu o kazancı işte alabileyim diye. Ama gelende çok işte 5-6 ay sonra geçende burada bir nasıl bir aile oluştuğunu, nasıl bir aile olduğunu burasının burayı görüyorsun. Qarabağ benim için yaratma əzmidir. Yaratmaq, özüvə inanmaq. Bərabərlikdir, birlikdir. Qarabağ elbette hamımız için çok kıymetlidir, çok əhəmiyyətlidir. Çünkü bu ad ülkemizde yaşayan 700 min, 1 milyon kadar kaçkının ağrısı, tarihimiz, keçmişimizdeki acı hatırlarımız, bugünkü günde de sərhədimizdə olan şehitlerimizin adıyla alınan bir məfhumdur, bir addır. Bilirsiniz mi, bu kimi, bu adla, bu mənəvi hadiselerle birləşən mən başka bir kulüb dünyada çok az kulüb bilirəm. Azərbaycan futbolunda bir azərbaycanlı baş məşqçinin 6 il ərzində davamlı olaraq eyni kluba rəhbərlik etməsi faktı biraz qəribə görünə bilər. Biz buna öyrəncil deyildik. Adətən tam əksinin şahidi oluruq. İlk dəfə bu qeyri-adi hal Qarabağda baş verdi. Nəzərə almaq lazımdır ki, Qurban Qurbanovun rəhbərliyi altında mübarizə aparan komanda bu illər ərzində başlıca məqsədə nail ola bilməmişdi. Nə qədər yaxın olsa da, hər dəfə son anda çempionluğu əldə etmək mümkün olmurdu ki, olmurdu. Lakin buna baxmayaraq, qurbana olan inam klub sahibləri tərəfindən inadlı olaraq davam edir. Bəhrəsi 6 ildən sonra gəlsə də, nəticə göz önündədir. Burada bir möhtəşəmlik var idi. Mənə elə gəlir ki, artıq Azərbaycan futbolunda Qurban Qurbanov faktoru mövcuddur. Bu qənaiyyətə son bir neçə ayı klubla bərabər keçirdiyindən sonra gəlmişəm. Siz bu fikirlə nə dərəcədə razısınız və qurban faktoru, digər klublar, eləcə də milli komanda, sonunda isə bütün Azərbaycan futbolu üçün örnək ola bilərmi? Örnək? Bugünkü uğurlarla biz razılaşsaq, bu, yəni mən heç kimi örnək ola bilmərəm. Qurban Hoca ilə birinci görüşümüzdə, Qurban Hoca gözlə baxdım, Qurban Hoca dedim, kaş bu ta... Bütün bu kulübü biz cavanlaşdıraq, radikal bir şey edək, təzə bir misiyayla başlayaq. Gözündə parıldığı gördüm və baxdım ki, o da eyni, o da deyir ki, kaş bir kulub olaydı, bu cəsarəti sərgiləsədi, bu yaradıcılığı ki, yıxıb dökək və təzədən başlayaq. Orada mən bildim ki, bu qarşıdakı insan özünə yox, bugünə yox, nəsə yaratmaq istəyir və səmimi istəyir yaratmaq. Düşünməli deyiləm ki, mən kiməsə örnək olum. Sadəcə mən özüm, öz boynuma düşən vəzifəni düzgün yerinə yetirməliyəm.
Ve kenarda insanlar özler değer verecekler, kıymet verecekler. Faktör olarak yani böyle derdim ki anlatabilmeyeceğim ne faktördü ama benim komandirimdi. Benim ötəri insani keyfiyyətlere üstünlük verməsidir mənim. Mənim fikrimcə Qurban adı təzəlicə ortaya çıxmayıb. Bu ad, marka uzun illərdən bəri günbəgün çalışmaqla böyüyərək ortaya çıxan bir əməyin nəticəsində bu məşhurluğa çatıb. Qurban Qurbanovu ifadə eləməkdən ötürü bir neçə cümlə çox azdır. Ən azından gəlir onun rəhbərliyi altında futbol oynayasan, ya nə bilim belə çox onunla vaxt keçirəsən ki, bunu başa düşəsən. Mən məşqçi olsaydım, onun səmimiyyətini özümlə daşıyardım. Çünki bu çox önəmlidir. Nə demək lazımdırsa, onu üzə deməyi xoşlayıram. Ona görə də bu xüsusiyyətini özümə götürərdim. Ya, Qurban Hoca aslında bizi çox iyi anlayan biri. Sonuçta o da futbolcuymuş. Yani bizim dilimizdən gerçekten çox iyi anlıyor. Yani hər bir futbolcudan dil tapır yani. O, hər insanın bir hansı psixolojisində olduğuna, onu nətə danışırım, bunu nətə danışırım. Məsələn, o çox önəmlidir, yəni bir psixolog kimi. O qədər çatışmayan cəhətlərim var ki, əgər mən o cəhətləri sizə desəm, deyərsiniz ki, bu məşq işləmir ki. Mən Qurbanla bərabər demək olar ki, eyni vaxtda Qarabağa gəlmişəm. Bu illərdə ən əsas xüsusiyyəti kimi təkcə məşqçi yox, həm də əsil dost olaraq öz yetirmələri ilə davranmasını önə çəkərdim. Biz istər dünya miqyasında olsun, istərsə də Avropa çapında futbol göstəricilərinə görə aparıcı ölkələr sırasında deyilik və bu fakt futbolla maraqlanan hər kəsə bəllidir. Təəssüf, amma günümüzün reallığı budur. Lakin ürək açan digər məqam bundan ibarətdir ki, içimizdə bu vəziyyətlə barışmırıq. Bir oyunçusunun transfer dəyəri Qarabağ Futbol Klubunun ümumi büdcəsindən artıq olan Inter üzərində qələbə qazanmaq istəyirik. Keçmiş Sovet İttifaqının futbol respublikalarından birincisi olan Ukraynanın Dnipro komandasına Ukraynada qalib gəlirik. Fransa futbol tarixində ən çox çempionluq əldə etmiş Saint-Étienne-lə Bakıda 3 xal itirdiyimizdən dilxor olub, bunun təəssübünü çəkirik. Həyatda əl çatmaz heç bir şey yoxdur. Yetər ki, istək olsun. İstəklərin gerçəkləşməsi isə fədakarlıq, zəhmət, bununla da bərabər zaman tələb edir. Bu sədləri uğurla aşıb keçdikdən sonra istənilən nəticə hasil olur. Özümüzdən olan birisi, bəzən izafi qədər təvəzzökarlıq edən Azərbaycan vətəndaşı Qurban Qurbanov bunu ispatlamağı bacardı. Mənə görə Qurban Qurbanov faktoru elə bundan ibarətdir. Qurban olmaq faktoru. Qurban adına bir sal yadına senin oduna ay gülüm